Qolu kəsilən Səməndər Əsədov 20 dəqiqə həkimi gözlədi. Amma bu gözləmə ölümlə nəticələndi. İçkili həkimin xəstəyə səhlənkar yanaşması faciə ilə sona çatdı. Belə ki, Tovuz rayon mərkəzi xəstəxanasında 37 yaşlı Səməndər Əsədov qolundan aldığı kəsik yarası ilə xəstəxanaya müraciət edib. Amma qan itkisinə görə xəstəxananın pilləkənlərində dayanır və oğlu həkimlər çağırır. Öncə xəstəyə kömək etməyi düşünən növbətçi həkimlər sonra bildirirlər ki, polisə xəbər vermədən heç bir şey edə bilməyəcəklər. Beləcə 20 dəqiqədən çox yaralı uzanaqlı vəziyyətdə qalsa da ilkin yardım göstərilmir. Kemal Abbasov adlı həkim içkili halda xəstəyə baxır və artıq gecir deyə rəyini bildirir. Beləcə Tovuz rayon mərkəz xəstəxanasındakı həkimlərin səhlənkarlığı səbəbindən 37 yaşlı Səməndər Əsədov dünyasına dəyişir. Məsələyə mərhumun qardaşı Kəməndər Əsədov münasibətini belə bildirdi. Həkimlərin belə laqeyd etdiyi, belə zəhlənkarlığını sadəcə elə bir zəhlənkar formada yanaşıblar ki, mənim qardaşıma 40 dəqiqə mənim qardaşım qapının ağzında qalıb. Heç bir həkim götürmür. Nestralar deyir ki, bəs oya kişim polis gəlsin sonra polisə xəbər verək. Sonra o götürən ərəfədə biri deyir elim ağrır, biri deyir mənlik deyil, biri deyir üstümə qan bulaşacaq. Həkim elə bir məqamda gəlir, ən axırda gəlir, dejurn həkim yerində olmuyor. Piyan formada gəlir, işkili vəziyyətdə odur, haradasa toyda. Gəlir elə xəstəyə baxır, deyir ki, geyicdə bunu biz neyin. Həmçinin o, Prezident İlham Əliyevə, Baş Prokuror Zakir Qaralova və Səhiyyə Naziri Oqtay Şirəliyevə müraciət edərək günahkarların cəzalandırılmasını istədi. Biləyindəki kəsi səbəbindən qanaxmadan Səməndər Əsədovun dünyasına dəyişməsinə mütəxəssislər də reaksiya verib. Bildirilir ki, belə kəsik nəticəsində insan ölməsi sadəcə faciədir. Baş həkim Paşa Muradovun məsələyə münasibəti isə qəribə oldu. Baş həkim öncə bu hadisəni inkar etdi, daha sonra yaralının ölü halda gəldiyini bildirdi, daha sonra isə indi o həkimi mən işdən çıxarsam, yerinə kimi götürüm deyərək ağlasığımız reaksiyasını verdi. Sonda isə bildirdi ki, bizə müraciət eləsinlər görək nə edirik. Yəqin Hipokrat bunları eşitsəydi, həkim andından imtina edərdi. Gülər Nəsibova, Vizyon TV.